Öz daxilində müstəqillik çağırışlarına biganə qalan rəsmi Paris Azərbaycan ərazisində ermənilərə azadlıq tələb edir. Halbuki bugün 3 milyona yaxın insan Fransanın müstəmləkçilik siyasətindən əziyyət çəkir. Yüz minlərlə insan hələ də Fransadan müstəqillik əldə edəcəyi günü səbirsizliklə gözləyir. Azərbaycana haqdan, ədalətdən, azadlıqdan dəm vuran Fransanın tarixinə nəzər salsaq, mənzərə heç də onların dediyi kimi demokratik deyil. Yüzillərlə Fransanın əsarətində yaşayan 3 milyona yaxın insan var. Həmin şəxslərin şəxsiyyət vəsiqələrində onların milli mənsubiyyəti məcburi şəkildə fransız olaraq qeyd edilib. Yaşadıqları ərazilər isə Fransa əraziləri hesab olunur. Onlardan biri də əsrlər boyu Fransa əsarətindən xilas olmağa çalışan, fərqli dilə, mədəniyyətə, ənənələrə sahib 350 min əhalisi olan Korsika adasıdır. Concernant votre question, vous m'avez demandé à Fransa öz ərazisi daxilindəki Korsika əyalətinin müstəqillik tələbini heç vaxt qəbul etməyib. Çünki Korsikanı hələ də öz koloniyası, müstəmləkəsi kimi qəbul edir. 2022-ci ildə Fransa hələ də müstəmləkə siyasəti aparır. Korsikanın tələblərinə məhəl qoymayan Fransa indi Azərbaycandan Qarabağın müstəqilliyini qəbul etməsini tələb edir. Biz Afrikalılar Fransadan Azərbaycana belə tələblər etməkdənsə, ilk öncə öz ölkəsindəki müstəqillik istəyən müstəmləkə əyalətlərinin tələblərini nəzərdən keçirməyi tələb edirik. Fransa başqa-başqa dövlətlərin siyasətinə qarışmamalıdır. Çünki Fransa və sülh bir-birinə uyğun gəlməyən iki məfhumdur. Buna görə də biz Fransanı qınayırıq və Azərbaycan xalqını dəstəkləyirik. Erməni diasporunun ideoloji təbliğatının əsarətində və maliyyə təsirində olan senatorların erməni sevdasına əsaslanaraq qəbul etdiyi istənilən qərarın Azərbaycan üçün heç bir hüquqi nəticə doğurmayacağı da başdan bəllidir. Lakin rəsmi Parisin Azərbaycan ərazisində ermənilərin azadlıq hülyası bir sıra suallar doğurur. La France et surtout l'Assemblée nationale et le Sénat Fransa, xüsusilə də Milli Assambleya və Senat, Azərbaycana qarşı qərəzli qətnamələr qəbul edərək böyük səhvə yol verir. Həqiqətən də onlar iki ölkə arasında dialoqa kömək etməyə əvəzinə iki tərəfdən yalnız birinin tərəfini tutur. Bu isə utanc vericidir. Çünki Fransa bu müzakirələrdə böyük rol oynaya bilərdi. Xüsusilə də hər iki tərəfin müzakirələrə hazır olduğu bir vaxtda. Bəziləri deyəcək ki, tərəfini seçmək lazımdır. Bu hal müharibə zamanı keçərlidir. Amma Azərbaycan və Ermənistan arasında keçirilən danışıqlar ərəfəsində Fransa çox təəssüf ki, mövqe tutur. Surtout lorsqu'on voit qu'il y a des volontés des deux pays de discuter. Le peuple arménien Fransanın bu baskı siyasətindən başqa bir yolu yoxdur. Çünki məqsədi erməni xalqını qane etməkdir. Çünki Fransada erməni kütləsi önəmli səs gücünə malikdir və seçkilərdə çox vacib rola sahibdir. Macron da bütün bunları nəzərə alaraq ermənilərə sərf edən siyasət aparır. Demokrasiya dərsi keçməyə çalışan Fransanın riyakar siyasəti hər kəsə məlumdur. Öz daxilində müstəqillik çağırışlarını biganə qalan rəsmi Paris, tamam fərqli bir regionda, Qafqazda Azərbaycana qarşı ermənilər üçün dırnaqarası azadlıq çağırışları edir. Rəsmi Parisin nə istədiyindən asılı olmayaraq, Azərbaycanı öz ərazisi ilə bağlı kiminsə hansı istək və arzuda olması maraqlandırmır. Əgər Fransa öz ərazisində digər dövlətlərin yaranmasını istəyirsə, ilk növbədə Korsikalıların azadlığını tanısa, bu daha ədalətli qərar ola bilər.